Hümayuni Cahangir Melik kurbanın kurbanlığı. İki hisseli, dört şekilli aile. Niye? Niye ben vazifeden borç aldım? İlahi gereği öyleydim. Gereği öyleydim ama vazifeden borç almayaydım. Benim günahım da neydi? Beni bugüne koydun. Öyle bir vazife mühtaç eledin beni. Bir defelik öldür beni, canım kurtarsın. Böyle yaşamaktansa ölmek yakışıdır. Öldür canım kurtarsın. Öldür. Öldür. Aha, ne işi sana ne olur? Ne böyle ölsün? Özür sen, o hasta adamsan. Sen olmaz. Eli danışırsan. Allah, acık gederi. Al biraz su iç. Al. Aha, ne olup sana? Niye üzülürsen? Pulu götürüp ne eylemişik ki? Uşağımızı malice elektirmişik de. Hem de kurban senden dostu. Eri etraflık elemez. Bu kışın günü bizi çöl atmaz. Ya Yasemin. Elə danışsan, elə bil də sən özün qurbanı tanımırsan. Güvə bilmirsən ki, o bizə bugün desə çıxın, bizə bir saatdə vaxt verən deyil. Tanımırsan o əcrafı. Ağay, qurban olun, bəlkə deyirəm, qurbanla mən özüm danışım, ona yalvar, yaxar eləyim. Bəlkə bizə insaf elədi, bizə insaf eləməsə də uşağa görə yumuşaldı. Heç onun ağlını ucuna da keçirmə. Özün yaxşı bilsən ki, o hər şeydən keçir, puldan amma heç vaxt keçməz. Onda qurbandan özün danış. O həyətdəki damxanı versin bizə, bu qışı yığışaq olar ora. Mənim ürəyimi niyə partlatırsan, dedim sənə yox. Başa düşmürsən, yox nə deməkdir? Başa bilmirsən ki, mən elə əcrafla bir kətdə qala bilmərəm. Onda olmuş ki, bir həyətdə hər gün ondan üzrə gəlim. Yaxşı, indi bəs biz nə edək? Mən ona bir kəlmə sözümü deyim. Sən get içəri. Ağayər, qoy sözümü deyim mən ona, bircə kəlmə sözümü deyim. Sənə dedim get içəri. Eşitmədim sənə nə dedim? Gözləyirsiniz, mirətlərinizi mən gəl atmışam, ha? Yəcəhəndə olun mənim əlimdə! Tez ol! Yasəmən, yığışıb gedirik. Nə? Yığışmaq? Başa düşmədim. Hara yığışırsan? Nə yığırsan? Bu ev 3 aydır ki mənimdir, mənim. Burdan bircə çöp tapılanməzsən. Cəhənnəm olun mənim evimdən! Qurban, sənə and verirəm Allaha. Bu qışın günü bizi isti ocağımızdan eləmə. Bir uşaqla, xəstə kişiylə mən indi hara gedim? Həm də sən ağayarla dostsan. Bir yerdə duz çörək kəsmisən. Duz çörək? Duzu da, çörək də. Pulla alırlar Yasəmən, pulla. Sənləri mənim pulumu kəsdirsə, deməli mənim çörəyimi də kəsdi, duzumu da kəsdi, hələ üstəlik salam mərki də kəsdi. Demədim sənə bu əzəfə yalvarma. Salam mərki bir an olsaydı mənim burnumda gəlib mənim qapımı heç belə döyərdi. Demədim yalvarma. Fəday. Qurban dayı,
Kurban oğlum, ayakılmak benim. Kurban dayı, bize rehim eyle. Kurban dayı, ne olur bizi bu kışın cüne atma söyle. Ne olur bak söz verem, atan pul tapan da pulu kaytaran. Ne olur kurban dayı, söz verem. Şirat dal buradan. Ne olur kurban senin dayı. Senin atan ölene kimi pul tapabilmeyeceğim. Kurban dayı, o kaytarabilmese ben kaytaracağım. Söz veririm kurban dayı, ne olur. Başı ödenim, ahı biz bu kışın cüne kararım. Siz atamla dostsuz. Sen kaytaracaksın. Ha kurban dayı, söz sen kaytaracaksın. Ha ne olur kurban dayı. Cehennem ola burada. Ne olur kurban dayı. Sen gidersen pul tabarsan böyle yersen gelersen yersen bu evde. Cehennem olur. Cehennem ol. Kurtar. Ağa. Ne oldu? Ağa Erman su. Ağa. Ağa Özel ol. Ağa ne olup sen ağa. Ağa. Feda öldü Erman su. Ağa. Helo çek Edip. Allah senin evi yıksın, evimi yıktın. Ağır, ağır. Ağır hocam. Ağır, ne olur ağır, ağır. Kurban Allah senin evimi yıksın. Kurban senin inşallah bir evden meydan çıkar kurban. Görüm sana Allah istediği cezanı versin. Ağır, ağır, ağır. Anahtan öldü ana. Ana sabah ben atam öldü. Ana sabah ben atam öldü. İyi son.
ki? Ben sağladım. Ne bileyim kızım? Garip Allah'a. Allah'tan ümit kesilmez. Lamiye. Lamiye. Ne olup sana? Ay kız sen bana bak ne olup deyirəm. Könül. Elə bilirəm mən öləcəm. Ay kız mənə bax səfisən sən. Hər xəstəndən ölsədi nə var idi? Gərək dünyada heç adam qalmayıb. Bir də ki körsən, görmürsən gündə bizə 50 dənə 60 dənə xəstə gəlir. Bəsdir görək gəl evə gəl. Xatın evdə. Evdə. Ona da əziyyət verirəm. Hər gün gəl, get. Sən canın yaxşı görək. Anam həkimdir, sən də xəstəsən. Gəlməlisən də. Burada nə var ki bəyəm? Könül, şey demək istəyirəm. Hə, de. Biraz çəkinirəm. De. Xatun bebi belə son vaxtlar gözümə bitər də. Elə bilirəm mənə görə eləyir. Ay qız, nə sənə görə eləyəcəyi? Xatun bibinin dərdi başqadır. Yazıq arvad bilmir bizim dərdimiz çəksin, yoxsa de, xəstələrin halına yaz. Ay qız, sən canı bəsdir, güldürmə məni. Sizin nə dərdiniz var? Cəmaat sizə həsəd aparır. Ay Lamiya, qurban olum, heç olmasa sən belə danışma. 11 il məktəb oxudum, bircə gündə məktəbdən qalmadım. Amma nə xeyri, deyil. Atam məni qoymur oxumağa. Anamla da gündə bir-birin qırırlar. Gözlə bir deyil. Lamiya, buna bax. Aa, sənət verməliyik. Qız, biraz yavaş oldu, hə? Atamın xəbəri yoxdur, bilsə anamı da məni də öldürər. Həh, Lamiya, lap elə universitetə qəbul oldu. Atam oxudurmayandan sonra neyniyə bilərəm, əlimdən nə gəlir axı? Könül, moştaqda yastayma çompuq var yox. Ay qız, nə danışırsan, sən? Yəni, deyirəm ki, atanla bəlkə mən danışım. Dəli sən, heç elə şeyin adını da tutma. Ağzımızı açıb bir kəlmə, bir söz deyə bilmirik bu kişiyə. İndi qalıb sən söz deyirsin. Ay könül, daha çox bir şey də qıvarış. Qurban da elə bir böyük məsələyə çevirib. Sən ki, kabut donduyam. Sən nə danışırsan, mən bilmirəm. Onu bilirəm ki, atam verdiyi sözlə heç vaxtı geri dönməz. Könül! Hə, ata gəldim. Tez ol, tez ol, atam çıx. Çıx, çıx, çıx. Ana, Lamiya gəldi. Oğuz, özü. Özmü oxuyum sən də özü. Bu ne var? Ay könül! Hə, hə. Zəhrim var, hə, çora. Bu nə, gəh sarkıq qəsatmır, gəh tut sarkıq. Harbə ölüm sən? Ya, yata. Niyə səbləşdən axı? Duz burada, safetkada burada, görmürsən bayaqda. Ya bunun mənlə danışına baxı, köpək, düz köpək! Cəhənnəm ol buradan! Ta biraz yavaş ol, evdə xəstə var, axı eşidirlər. Xəstə var, xəstə var. Xəstə var, geçsin xəstəxanaya. Anan evi döndərib tibb mərkəzinə. Xəstə var. Süzi, sən bu anıva 100 dəfə demişəm ki, evdə xəstə qəbul eləmə. Ha, sözə baxmır ki, baxmır. Ha. Mən 40%-lik araq içirəm, buna deyir ki, haram. Özü 96%-lik spirtdən az qalır axşama kimi çimə. Duya haram olmur da, ha? Həm də ki, adam öldürmürəm, baş kəsmirəm. Əsas ürəkdir, ürək. Ürəyin Allahla düz oldu ya. Qalan boş şeydir, bu nedir? Ürəyin sağlığına qurban kişi. Ay könül! Hə, hə! Belə zəhrim var, hə, çox! Qışqırma da, ay ata, qulağımın dibində qışqırsa dalağım sandır burada. Burdayam da, mən neynirsən onu? Ay bala, bir arada gəlib baxsa, canı çıxar, bu gəlsin baxsın da. Əşib, nə salazım olsa, sən mənə denəmsinə. Qalan şeyin heç günə rahat olmaz.
nə dəyişdirəsən? Hə, sən, sən peyğəmbərlə çox misən? Peyğəmbər deyib ki, arvada o qədər iş buyur. Aha. Bugünün işindən sabaha da qalsın. Hə, bir də deyiblər ki, bu arvad tayfası var, ha. Ha. Arvad tayfası Adəmi cənnətdən didərgin salan tayfadır. Ələlə, ona görə evlənmirəm də. Qorxaq oğlu, qorxaq, arvaddan qorxaq. İşləni bir qusmaz, elə heç bir şey qalmayacaq. Axşamız xeyir, qurban da. Ay, hər vaxtınız xeyir olsun. Axşamız xeyir. Allah kəfa versin. Amma heç inanmıram ki, Allah taala bu arvadın əli ilə sənə şəfa verə. Hə, kəfələ. Bu qız sənə yara gəlir deyəsən, hə? Ay, sənə xatəkər. Bəri gəli, bunun o rəhmətli anası deyirəm elə bəlkə sənin dərdindən öldü, hə? Ha? Nə forsla gəlib keçsən? Görmürsən burada kötürüb? Hə, görürəm. Hə, tanırsan. Ayıbdır. Bax, sənlə rumka-rumkaya vuran oğuldan nə gözləyirsən? Elə ağzımı da açanda deyirsən, bütün qadınlar şeytandır. Elə bir qürrələnir səni. Sən Allahın sevimli bəndəsən, qurbanlıqda olmuşam. Ona görədim o qurbanqım. Aldından utan. Valla xəcalət çəkirəm. Ay, hə? Bura bax. Mənim əsəbimdən oynama, ha? Nə olub mənim tərbiyə verdiyim oğla? Nə olur? Kim uşaqdır? Bura bax. Sən get qızın dərdini çək, ha? Qızın dərdini çək. Nə olub qızıma? Nə olub qızıma? Bilmirsən nə olub qızıma? Bir dənə süfrə açsa bilmir. Qoyasan axşama kimi ilə kitab oxuya. Pa! Oxuyub alim olacaq, ha? Anasından gül tutduq, balasından da gülab tutduq. Sən nə varam burada? Bəssin, dən, nə qədər dav edirsiniz? Demişəm də, sizi dav edirsiniz, mən qorxuram da. Nə? Qorxursan? Ali, Allah, kül mənim ki başıma. Allah səni arvad yaradacaq, müşahırda fikrini dəyişir. Sən nə var, nə burada? Qıram bir bölümdə. Sən nə varam? Vəy! Hə? Hə? Kişilər gəl, ata. Sən nə kişi? Ata, pəncərədən... Hə, kişi var, kişilər. Həmin kişilərdir, həmin kişilər. Ha? Həmin? Ha? Xatun? Ha? Xatun? Ha? Get salam ver. Yox, qadaları oğlum. Getdin, hə? Qurban evdə yox. Get, get. Qurban, keçən dəfə onu demişəm. Xatun, ay xatun. Ay xatun, sən könlün can. Getdin, qurban mənim. Əş, onu da demişəm, hə? Qadaları oğlum, xatun. Getdin, əki belə qurban ölüb. Əş, onu da demişəm. Getdilər deyəndə ki, kişi var, hə, burada? Bu evə heç kim gələ bilməli. Bu evin ki, kişisi var, ha. Heç kimin bura girməyə duxu satmaz. Çünki burada kişi oturur. Kişi olan yerə heç kim gələ bilməz. Ha. Bunlara bax hələ. Kişi görməyiblər, hə, bunlar. Kişi. Kişi? Kişi. Kişi? Nə oldu? Nə oldu? Mən deyirdim, məni heç kimi yıxa bilməz. Hamını mən yıxaram. Nə oldu? Niyə yıxıldın, ha? Dur, dur. Dur, kömək eləyərəm sənə. Dur. Haa. Qurban ki, sən bu günlərə düşməli kişiydin, qurban. Ha? Sən arvad gölgəsində
gizlenen kişiydin mi kurba? Bəs ne oldu? Kim elədi? Ne elədi? Arvad elədi? Ya bəlkə həyat elədi. Onda övlad elədi. Yax qurban. Yax. Bax. İşləyir. Bu araq səni bu kökə saldı. Ya ya ya. Sən araq almadın. Ya. Bax araq səni aldı. Araq. Bir də deyirlər ki butulkada boğulanların sayı dənizdə boğulanların sayından çoxdur. Pah! Bax, səni bu əllərimlə boğaram. Bax, boğaram səni, amma səni çox istəyirəm. Sevirəm səni. Mən səni heç vaxt boğmaram. Hə? Amma sən də məni yıxa bilməzsən. Mən deyir, namını yıxıram. Amma mənə heç vaxt gücün çatmaz. Sən məni yıxa bilməzsən. Yaxşı yazın, yalvarıram sənə. Özün dualarımı qəbul elə, ya Rəbbim. Şükürlər olsun sənə Allah. Sənin kimi həkim olmaq istəmirəm. Mənim öz kabinetim olacaq. Üstündə də yazılacaq ki, doktor Könül xanım. Dönərə bir. Gəl qızım, gəl. Of, sən ona sən. Of, o qədər məni sevindirdin qız. Of, sağ ol. Bir də ki, ay qız, elə danışırsan, evdə atam mənaziri, yoxsa xəstəxanada işlədən hamdana xatımdan bir. Bəlkə el olsun, ay ana, nə deyirəm ki, həm də bilmirdim bu arada. Sağ ol. Sənin sayəndə üniversitə qazandım. Atamla olsa ki, mənə çox durmaq olmaz. Kimdir ay köhnə? Yəni salam mələkə. Rəhmətli Qirabətin nənənin nəvəsi Fedya. Bu niyə özün bu günə qoyub? Atası nasıl rəhmətli yaxşı adam idi? Bu gecə qabağımıza sizə qorxar. Gedək baş qoşma beləcədə. Nənə deyirsən? Nənə deyirsən? O devoçka kimdə? Qızı soruşursan ya xalanı? Sən hələ bilmirsən devoçka nədə? Ha? Axmaq. Biri qurbanın qızıdır, biri də arvadı. Deməli, qurbanın qızı Könül xanım budur, hə? Çıxın, cəhənnəm olun mənim evimdən! Rədd olun burdan! Rədd olun burdan! Rədd olun burdan! Getdik. Hara? Qurbanla məsələmizi çürütməyə. Çürütər!
Geldin. Geldim. Eyleş. Çok güzel eledin. Ben vaktim yoktu. Telesirim. Kes görüm. Göre. Doğru. Dinlen göre. Oğlum anne. Ha? 5000. 5000? Bəli, 5000. Çox olmadı. Yo. Lav yaxşıdır. Tez, tez. Bu başka mesele. Halisdi. Halis İtalyan kızılı. 18 əyyar. Dillən görün. Dilləneceğim, dilləneceğim. Öz narahat olma. Dilləneceğim. Ha? Ne oldu? Pulumu niye vermişsin? Sen de ne? Sabah satacak. Sabah? Sabah çok geçti. Bir saat vaktim var. Bir saatte pullar arıstal üstünde bildin. Sürüş burada. Bir saat. Bir saat. Gel git. Sen de vuracak. Kurbançı. Niye tecrübelen sana? Sen hiç burada tanımayan yoktu. Buradakiler beni tanımak mecburiyetindedirler. Çünkü hamısının bana borcu var. Öyle de. Ama kurban ki bu cansız bir eşyadır. Bir gün senin elinde getirer. Bir günden benim. Cede. Mene meydan okuyursa. Bu kart sana göre cansızdı. Necə cansızdı ki, çox bığı burma enli kürək kişiləri. Bilirəm ki, be. Ne danışsınız? Bir də ki, onlar aça bilmədiyi qapıları, bax o cansız dediyin kart aç. O de, məni çox evəşik, mal mülk sahib eləyir. Bilirsən, nələrim var mənim, nələrim? Ay, səni. Siz kapıları korxa korxa açanda ben həmin kapıları yumruğumla, təpiyimlə açmışam ha! Sənin yumruğunun da, təpiyinin də hələ də səs mənim qulağımdadır. Nə deməkçisin gədə? Hı? Sana borçlu olanlara karşılık bunu koyuram. Sen hiç bilirsen ki bu açarlara göre ne kadar yalvaracaksan bana. Oynayın. Ama kişi kimi ha. Kart kurma falan yoktu. Başa düştü. Ha
Ne oldu kurbançı ha? Çok sevinme. Hala oyuna indi başlamışıq. Mən sözümün ağasıyam. Bunları da bağışladım. Bu maşın mənə canımdan da əzizdi biləsən. Onu sən də qoymayacağım. Payla! Sən hər dəyərli əşyaları qumar masasına qoyursan. Gözü aç mənə yaxşı bax ha. Gör kiminlən danışırsan. Payla! Rıvançı! Asa bugün elin getirmir senin kurbançı. Yoksa elindekileri itirmekten korkursan ha? Oyna oyna! Bir de oyna! Ya Allah! Bir kurban boyun Allah. Özün bitkisini de yemeyeceğim. Hamısını kasıp çısla paylayacağım. Ya Allah, özün kömök ol, mən udum bunu. Ya Allah. Payla. Ne koyarsan bunları? Ala. Bu da evimin açarım. Payla yürüm. Sen hiç değişmiyorsan ay bedbəxt. Sen böyle çıkabiliyorsan benim elimden. Hiç vaxt böyle gidemezsin. Belki sana sonuncu şansı veririm, oynamıyorsun ha? Ya sen çok korkursan ha? Uduzuqları kaytarmaqdan diye sen çok korkursan. Sen hala da başa düşmürsen ki. Dinlen görək. Sen olmasan senin etrafında kasıp küsur olmaz. Üstad! Ay alça! Sen kalk kurun sen he! Ülçeke! Ben göstereyim sana! Çıkar lan sen! Alça! Alça! Ne diyorsun ha? Ha? Ne ses su atıpsın başına? Ha? Sen başa düşmürsen ki senin her gün eve gelen kapıyı duyan borcdular da benim adamımdı. Ben Fedya'yım Fedya. Fedya? Bəli Fedya. Sana bircə saat vaxt veririm. Eğer evi boşaldıb mənə təhvil vermesen, senin boğazı cüllüt boğazı kimi üzerim başa düştün. İndi cehennem olaya burada. Çıxın cehennem olun mənim evimden. Rədd olun buradan. Rədd olun buradan. Rədd olun buradan. Zibil. Sen ha? Cemaata itürer. Mene de kurbağa kırıldır. Rədd ol abi de. Cehennem ol benim evimden. Kim gönderir seni? Cehennem ol sen. Rədd ol buradan. Dayan. Alçağın bir alçak. Bunu gelmeyene bak hele. Buna bak hele.
Fedya? Ha, Fedya. Çıkın cehennem olun benim evimden! Red olun buradan! Red olun buradan! Red olun. Yoksa gözlemirdin ha? Yapma yapma! Sen ne vakte kadar mezuniyet durdun? Ha? Ne vakit gelirem kurban evde yoktu. Ne vakit gelirem kurban mezuniyette de. Ne meseledi kurban kişi ha? Benim nenem onun doğu. Ama sen ne kadar mezuniyete çıkmayıp. Sen ne kadar korkudan doğacaksan ha kurban kişi? Ama uzaktan kişi yok şehir ha? Ona göre de sana uzaktan bir kişi kimi teklifim var. Eğer o teklifimi düzgün değerlendirmesen, bu sefer sana analık mezuniyetini özüm çıkartacağım. Hem de müreç! Fedya! Kurban olayım Fedya. Bana 5-10 günde vakit ver. Aa, sana ne kadar 5-10 günde veririm ha? Geçtin ha? Ben sana ne kadar 5-10 günde vermeliyim ha? Yok kurban kişi, sana verilen saatin tamamından artık 3 dakikada geçir. Geçir. Evi boşaldın. Vakt öyle süratle gelir. Öyle bir böyle vaktin de 6 deşli be. Bu ne bir yabırçılıktı? Ooo! Siz eşimiz hazır verip benim evime giripsiz. Doktor hanım. Benim size büyük hürmetim var. Ona göre de senden kahiş ediyorum ki. Elinin hamriyle kişi işine karışmıyorsan, yakışır mı? Yok, ben polisizden gel, yeter, görürüm. Bakın ya! Kumar borcu, namus borcu. Hele ki ben size sözlerimi hoşlukla deyirim. Ben hiç bir kapıdan eli boş kayıtmamışam. Yoksa ben necə ödəşmək lazımdır? Onu çok güzel bilirim. Sizden tanımaz da. Gel buyurun. Nedir sen soksan başa? Ha? Mənə yazığın gəlmir. Hiç olmazsa balalı var. Rəhmin gəlsin abi bədi bə. Əlisək. Bəsdi. Düş yaxamızdan. Her şey sen edirsən alçaq. Oğlu hayatı məhv etdin. İndi kızı heyatıyla kumar oynuyorsan. Kurban olum hatun kışkırma. Başa dönüm kışkırma hatun. Niye sen nefsin axı? Zavan oğlandı subaydı. Kızı verəcək ona. Bununla da işler bağlanacak gelecek. Başa dönüm əsəbləşmə hatun. Qadınları var. Kurban el çək. El çək. Bak, Turan'ın da hayatını mahvetti. Sen altın ayına dur. Arasın! Ha, şimdi git cevap ver. Senin uşaqlığın benim gözümün önünde bir fədadır. Bilirsən, sən xəstə olanda anan səni benim qucağıma mütsüzcə verdi. Xəstəxanadakı bütün həkimlər dedi sən sağalmayacaqsan. Amma mən səni sağaltdım. Yox. Sağaltdığım oğlan bugün benim evime quldur kimi girib. Ailemi, evimi, işimi harama koy. (Gülüyor)
Sənin sağaltdığın Fədayev çoxdan ölüb. Mən indi öz külündən doğulmuş, boya başa çatmış Fediyayam, Fediya! Mənim atam kasıb olanda, üst başından cındır tökülənlə sənin bu əclaf ərin onu ki hesab eləmirdi! Mən həyat dənizində üzməyə başlayanda mənim atam da anam da çoxdan boğulmuşdular o dənizdə. Siz balığı dənizdən çıxartdınız. Amma balığın yaddaşından dənizi çıxarda bilmədiniz. İndi məndən rəhim gözləyirsiniz, ha? İstəyirsiniz, sizə rəhim edeyim? Yox, doktor xanım, yox. Mən də rəhim istəmişdim. Yalvarmışdım, ayaqları qucaqladım. Amma qurban neylədi? Neylədi? Bizi qışın günü atamın dırnaq dırnaq əziyyətlə, zülümlə, zillətlə dikdi, evdən atdı çölə. Atam ölən günə qədər əlin arabasında oturdu, bilirsən ya? Bu əzrafa görə! İndi mənim növbəmdə. Yox. Düz 20 il, 20 il, 20 il bu günü gözlədim. Qısa seçkinlə yaşadım, doktor xanım, qısa seçkinlə. İndi qısasımı almağa gəlmişəm. Qurban ki, doktor xanım, Yox, Fəda, yalvarım. Qızından işin olmasın, məni öldür. Ana! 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 Xatun, həyat gözəldir, amma o da yaşamağı bacaranlar üçündür. Mən də bu həyatı yaşamağı bacarmadım, Xatun, bacarmadım. Günah namısı mənim özümdə. Hə, mənim özümdədir. Bax, bu əllərimlə yıxdım mən öz evimi. Bu əllərimlə.
Çəkib çıxarda bilmədi düşdüyüm bataqlıqdan məni bu əllə. Hamımızı qumar masasına qoydu, bax bu əllər qoydu xatun. Onda heç bir günah yoxdur, yox. Fedyanın qəzəbinin də, nifrətinin də əsərini bax bu əllər yazdı xatun. Bu əllər yazdı. Nə oldu? Quruyursan, ha? Niyə sızıl deyirsən, ha? Kömək istəyirsən, ha? Sən ürəyimin əllərindən də yerə düş, ölsən, sənə kömək eləməyəcəm, yox. Bax, bu əllər vurdu, bu əllər dağıtdı. Bu əllər uddu, bu əllər uduzdu, bu əlləri mənə niyə verdin, ilahi, niyə? Məni öz əllərimlə niyə yıxdın, ilahi, öz əllərimlə, xatun? Kömək elə, xatun, qurban olum, kömək elə! Yok! Kömək elə, xat! Yok! Kömək elə mənə, kömək elə! Yok! Ata! Ata! Gördün, gördün qurban, gördün! Bax, budur sənin sonun! Ailəmizin də sonun getirdin özünü! Ata! Qurban kişi, görsənə nə gətirmişəm. Ay kişi, sən nənəmi, qurban kişi, dur ayağa, araq gətirmişəm, dur içək. Ay kişi, sən mənə görə də durmazsan, bu arağa görə durmalıydın, qurban kişi. Ay qurban kişi. Abba ölüb ki. Ölüb ki. Bu ölüb ki. Kurban kişi. Anam. Bilirəm. Məndən səhəlüz gedir. İfrat edirsiniz mənə. Mən alqacam anam. Məndən şək oram. Ama bilirsen ana, ben taze işe girmişim ana. İş değilim ben. Görersen ana, düzeleceğim ben. Sakalacağım ben. Bak, iç bulunmak atama ara kaldı. Da, bilirsen de içmesen. İçməsə qala bilmir o. Amma mən sənə söz verirəm. Maaşımı alıb sənə hədiyə alacam ana. Bilirəm ya ana, sən çox əziyyət çəkirsən.
çok yorulursan. Ona göre sana ayakkabı alacağım. Gönül. Eşitim sen de bu mevsede dahil olursan özden. Özden yüksek bana. Sen de hediye alacağım. Ana. Ben işe gitmeliyim. Bana pul verdi ana. Ana bana pul verdi. Pul ver bana ana. Ana bana pul ver. Pul ver bana pul ver. Git, git oğlum, git, git, git. Allah'ım. Bulunma. Kurban çiçi. Bir de mersiz içme ya. Kalar sapma beni ortalıkta. Karanlıkta eşitilen feryat kadar kederli ne olabilir ki? Hele o feryat karanlığa söylenirse. Bir neçe ildən sonra könü həmin kəndə baş açıb. İlkar Kardeşov, Güler Mirzazade, Cihangir Melikov, Zahide Mirzazade, Ceyhun Akberdi, Sevil Aliyeva, Orhan Geri, Leyla Mehdizade, Harun Akberdi, Rabi Mirzazade.